məsələn, nüvə düyməsinə basarsa, təhkir yaşırsınız. Pis olar əlbəttə ki. Yaxşı olmaz. Bəşəriyyətin fəlakətini gətirib çıxarda bilər. Məncə bu olmamalıdır, istənilən halda. Dəyişməyə ehtiyac qalmır artıq. Əlçif nüvə düyməsinə basanda, düzdür. Böyük ehtimal 3-cü dünya müharibəsi. Ola bilsin ki, olsun. Nə bilim, mən nəsə elə şeylərə biraz inanmıram. Bizdə də deyirlər, nə bilim, nüvə filan. Nə olub görmüşük, nə də olar, onu da görəcəyik də, inşallah. Çox dağıdıcı bir şeydir, yəni. İnanmıram ki, onu əslində eləyə bilər. Yəni, düzdür, çox adam deyir ki, reallığı itirib, reallığı hissini itirib üçün. Və bəlkə düzgün informasiya almır ki, ay, belə eləyərik, misal üçün deyir. Mən çünki belə bir tədqiqatlar oxumuşam o barədə. Yəni, Putin bəlkə də düşünür ki, hansısa bir zərbə ilə neytrallaşdıra bilər NATO-qələrə. Amma inanmıram ona çatsın. Hansısa sər-sər YouTube-da mən ekstrasensin çıxışına baxmışam. Deyir ki, 70% dünya məhv olacaq. Onun stresindəyəm hələ mən. Siyasətə mən qarışmıram ümumiyyətcə, yəni onlardan biraz uzaqam. Bu barədə yəni, bir fikir bildirə bilmərəm. Onların öz şəxsi fikirlərdir. İnşallah daha yaxşısı olar və belə deyək də, insanların daha çox qırılması qarşısı alınar inşallah ki, yaxın gələcək bir müddətdə gözləyirik biz bunu. Heç nə, dünya dağlar nə olacaq bassa. Amma elə şey eləyə bilməz, Putin dalana ilişib, oradan da İraq olsun, çıxa bilməyəcək. Qorxusu yoxdur, nüvə düyməsini basa bilməz, qədər əhalini qıra bilməz. Mən özüm də veteranım, müharibədən qorxum yox. Heç də yaxşı olmaz da, yəni, pis olar. Olmasın. Çox pis olar. Çox düz deyil, Zelenski düz deyir. Çünki öz torpaqları lazımdır qorumaq.